Axşamınız xeyir, cümə günü oldu və biz yığışdıq ki, açıq söhbət eləyək. Bugün sosial şəbəkələrdə gedən müzakirələr, xüsusən də siyasi müzakirələri bax burada çözmək istəyirik. Niyə siyasi müzakirələr bu qədər tünd rəngdə alınır? Daha dəqiq desə, etik qaydalar pozulur, söyüş həddinə gəlib çatır. Niyə sağlam fikir mübadiləsi alınmır? Nə var? Qıcığın kökündə nə durur? Bax, bu məsələni müzakirə eləmək istəyirik. Azərbaycan Telemekanında ən subyektiv proqram olan Açıq Söhbətdə. Qonaqlarımızı sizə təqdim edeyim. Fəzail Ağamalı, Ana Vətən Partiyasının sədri. Fazil Mustafa, Böyük Quruluş Partiyasının başqanı. Hoş gəlibsiz, mövzunu dedim, bildiniz. Hər ikiniz parti liderisiz, hər ikiniz millət vəkilisiz və təbii ki, xalqla ünsiyyət sizin birinci işinizdir. Fəzal müəllim, Facebooka qarşı bu nifrət hardan yaranır? Yəni siz nəyə görə deyirəm, bəyanat vermişdiniz ki, bağlansın Facebook? Yox, mən o zaman da açıqlamalarımda bir mənalı şəkildə söylədim ki, mənim bu açıqlamalarım heç də Facebook səhifələrinin, sosial şəbəkələrin bağlanması anlamına gəlməli deyil, bu cür başa düşülməli deyil və mən sosial şəbəkələrə və Facebook kimi bu cür sosial şəbəkələrə içərimdə hər hansı nifrət yoxdur. Əksinə, rəğbətim var. Amma səhifəniz yoxdur. Səhifəm yoxdur. Ona görə ki, orada söhüşlər var. Yəni, söhüşdən niyə qorxursunuz? Mən söhüşdən qorxuram. Bakı seçki ilə görüşə getdiniz, söhüşdür. Yox, söhüş hər halda mənim nə tərbiyəm, nə xarakterim, nə dünya görüşüm söhüşə qabil eləmir. Çünki mən söhüş söhün deyiləm. Ona görə söhüş söhürlər ki, onların mənə cavab verə biləcəyi argument olmadığına görə, intellekt səviyyəsi aşağı olduğuna görə, əgər demək mümkündürsə, ailə tərbiyəsi görmədiyinə görə, auditoriya tərbiyəsindən çıxmadığına görə, söz tapa bilmir, debata girə bilmir, intellekt şəkildə, intellektə söhkənirə cavab verə bilmədiyinə görə söhüşlər yazır. Məsələnin mahiyyəti qalır kənarda, mövzu qalır tamam kənarda, ortalığa qoymuş olan problem qalır tamam kənarda, mənim şəxsiyyətim deməli, təhqir obyektinə çevrilir. İndi yaxşı, mən də düşüm onunla bərabər o söhüşlərə cavab verirəmsə, mən də düşünəm onun səviyyəsində və düşündüm ki, mən o səhifələrdə olmalı deyiləm. Bu mənim seçimimdir. Düşünürəm ki, bu seçimə də hörmətlə yanaşmaq lazım. Ancaq Ana Vətən Partiyasının Facebookda xüsus səhifəsi var. Biz orada həm partiya olaraq, həm də partiyanın üzvləri də sosial şəbəkələrdə ən müxtəlif mövzularda fikir mübadiləsi aparırlar, paylaşırlar və s. Neçə min bəyənləni var sizin səhifəni, partiyanın səhifəsi? Mən o səhifəni məşğul olmuram. Yəni, heç bir xəbəriniz yox? Heç bir məşğulum və mənim maraqlarımda deyil o. Aydındır, çox sağ olun. Fazil müəllim, sizcə həqiqətən bağlamaq lazımdır Facebooku və yaxud da bir siyasətçinin istər Facebookda, istər Twitterdə, ümumiyyətlə, sosial şəbəkələrdə səhifəsinin olmaması və yaxud da ümumiyyətlə, onunla məşğul olması nə dərəcədə müasirdir? Ümumiyyətlə, mən bağlamaq lazımdır əvəzinə daha çox bu sualı qoyardım. Bağlamaq mümkündürmü? Yəni, müasir dünyanın qarşımıza qoyduğu bir reallıqdır, gerçəklikdir və bu gerçəklikdən kimsə qaça bilməz. Bu gerçəkliyin içində yer alaraq onun daha faydalı bir məzmun ifadə eləməsinə çalışmaq daha rasional bir yoldur. O baxımdan da sosial şəbəkələrdə biz çox aktiv, şəxsən özümdə, partiyizlərdə aktiv iştirak edirlər və bu bizim işimizi xeyli səmərəli və rahat edir. Nə baxımdan? Təbii ki, orada biz də xoşumuza gələn, gəlməyən müxtəlif rəylər, mülahizələr, şərhlərlə rastlaşırıq. Mən bunu biraz orta məktəb illərindəki bir vəziyyətlə həmişə müqayisə edirəm bu sosial şəbəkədəki durumumuzu. Sinifə gələn uşaqların hər biri fərqli bir niyyətlərlə gəlirdi. Kimsə gəlirdi hansısa bir qızla söhbət eləməyə, kimsə gəlirdi evdə siqaret çəkənmirdi, orada gəlib çəksin, kimsə dərs oxumağa gəlirdi, nəyisə öyrənməyə gəlirdi, kimsə qayıb düşməsin deyə, dərsdən qalmağına görə evdə problem yaşanmasın deyə dərsə gəlirdi. Və bu gələn insanların hər birin niyyəti fərqli olmasına baxmayaraq bir sinifdə cəmləşirdilər. Və bu zaman eləsi vardı ondan o dərsə mahalladır.
mane olurdusa, sənin dinləməyinə mane olursa, dərsi pozurdusa, onunla bir danışıq tərzi vardı. Yaxud da kimsə səninlə bərabər eyni həvəslə bu dərsi eşitməyə çalışırsa, müəllimə dinləməyə çalışırsa, bu tamam onunla başqa davranış ortaya qoyurdun. Sosial şəbəkələrdə təqribən belə bir davranış tələb olunur. Bu aydındır. Amma sizcə, bax, partiya lideridir, kifayət qədər də siyasətdə belə deyək, uzun müddətdə Azərbaycan siyasətinin əsas simalarından biridir. Amma bu insan, məsələn, mövqə qoyur, mənim heç vaxt belə bir səhifəm olmayacaq. Nə dərəcədə bu düzgündür? Olmalıdır mı siyasətçinin, xüsusən partiya liderinin? Təbii ki, bu bir seçimdir, subyektiv bir yanaşmadır. Mənim fikrimcə bu olmalıdır. O baxımdan olmalıdır ki, birinci növbədə cəmiyyətlə ünsiyyət saxlamaq, siyasi iddiası olan hər bir şəxs üçün vacib bir komponentlərdən biridir. Bundan imtina eləmək mümkün deyil. İkinci, bəlli bir fikir sahibisən, bəlli bir məsələlərə baxışın var. Bu baxışı paylaşmanın yolunu tapmalısan. Bu paylaşmanın ən rahat yolu nədir? Ya əlində 1-2 sayt saxlamalısan, əlində 10-15 jurnalist himayə eləməlisən ki, bunlar sənin təbliğatınla məşğul olsunlar. Yəni himayə dedikdə pul mübabilə. Bir də bu sosial şəbəkə biraz siyasətçiləri müftəxorluqdan xilas eləyir. Nə baxımdan? Bir var ki, sənin haqqında kimlərsə yazır, sənin haqqında sənin obrazın, bu belə düşünür, bu yaxşıdır, gözəldir, bunun yaxşı deyək ki, diksiyası var, bunun yaxşı problemlərə yanaşması var. Bir də var, özün birbaşa insanlarla, hətta üzünü görmədiyin pseudo adlarla ora daxil olan insanlarla təmas qurursan. Və bu həm də sənin üçün bir məşqdir. Və həm də sənin üçün bir hazırlıqdır. İstənilən situasiyada sənin üçün gözlənilməz olan sualları cavablandırmaq, sənin üçün gözlənilməz olan mövzuların axarına düşmək insanda bir püxtələşmə yaradır. Və bu ona, o baxımdan da mən sosial şəbəkədə olmağı vacib sayıram. Yəni siyasi texnologiyalardan biridir də. Təbii, bu çünki başqa cür bunu imtina olmaq. Yox, mənə bilirsiniz, əsasən nədir? Fəzal mənim söhüşü gətirdi. Biz səhifəmizdə əvvəllər bizə daha çox çobutluq, söhüş yazan olmur. Sadəcə çobutluq amillər. Bu da çobutluq əsas nə ilədir? Biraz zombiləşmiş, ideoloji demək, səndən fərqli hansısa bir partiyada olan, keçmişdə səninlə bir partiyada olan, sənin bugünkü durumu, mövqeyi qəbul eləməyən insanlar səninlə hər hansı bir tartışmaya girməkdən çəkinirlər. Yəni açıqlıqda, hər hansı bir debatda, başqa mövzular səninlə girməkdən qorxur. Amma bu vasitədən istifadə edib, başqa adla, ora girərək, mövzudan yayınmaqla, həm də sənin mövzunun effektini öldürməyə çalışırlar. Çünki sən diktə eləyirsən artıq. Sosial şəbəkədə sən mövzunu təklif eləyirsən. Və mövzunu sən təklif eləyəndə artıq sən burada orta məktəb illərində olduğu kimi deyirəm, yəni sən dərs keçməyə gəlirsən, dərs öyrənməyə gəlirsən. Həm özün nəyisə öyrədirsən, həm özün nəyisə öyrərsən. Mən məsələn sosial şəbəkədə elə şeylər öyrənirəm ki, bir mövzuda məsələn, bilmədiyim elə şeyləri mənə göndərirlər ki, bu mənim üçün faydalı olur. Yəni, bunu mən başqa yerdən ala bilmərəm. Bu baxımdan da o elə üslub olur ki, mən də sərt üslubda cavab verirəm. Və indi elə bir şərait yaranıb ki, sənin dostlarının sayı çoxaldıqca, anlayan insanların sayı çoxaldıqca, bu ağırlıq sənin üzərinə düşmür. Artıq o dostların pis niyyətli adamları dərhal üzə çıxarıb, lazımsız sözlərə görə iradə bildirirlər ki, siz mövzudan niyə yayınırsınız? Sizin şəxsi hansısa bir antipatiyanız varsa bunun səsləniş meydanı, ifadə meydanı tamam başqa platform. Aydın. Fəzal müəllim, belə təbii ki, mən şeylər... belə çıxdı ki, yəni əslində siz biraz geridə qalıbsınız. Hə, ola bilər. Mənim kimdə belə şeylər ki, mən geridə qalmışam, kimsə qabağa gedib bunu hələ həyat göstərər. Bunu bilmək olmaz. Yəni bu Facebook səhifəsində olmaq demək deyil ki, xeyli qabaqdadır. Artıq onu raket kosmosa çıxardıbdır. Fəzal Ağamalı isə hələlik at arabasında gəlir. Bu anlama gəlməli deyil. Məsələ bundadır ki, mən bir siyasətçi olaraq kifayət qədər cəmiyyətin istimai rəyində varam. Mənə gündə bəlkə onlarla portal, elektron və yazılı mətbuat müraciət edir. Mən öz fikirlərimi deyirəm orada və xahişim də bundan ibarətdir ki, mənim demiş olduğum fikirlərə zərrə qədər düzəliş etmədən verin geçsin. Verilir. Baxın, indi istənilən portala baxa bilərsiniz, orada Fəzail Ağamalının bu və digər suallar qoyulur, suallara cavab verirəm. Mövzu qoyulur, mövzunun şərhini verirəm. Və beləliklə, portallar vasitəsilə mən kifayət qədər cəmiyyətə öz fikirlərimi çatdıra bilirəm. Və o populyar portallar, vaxtilə portalların birində rəhbərsiz olmuşsunuz, bilirsiniz ki, kifayət qədər o cəmiyyət tərəfindən bu yön çox
populyardır və qəbul olunur, oxuyurlar. Məsələn, bəzən bir mövzunu, baxır hansı mövzunu sən qoyursan, o suallarda cavabı necə verirsən, birdən el olur ki, 5000, 6000 bir dənə mövzunun ətrafında sən oxuyan olur. Məgər bu az oxucudur mu? Amma başqa bir məsələ var. Orada portal sizdən istədiyini alır. Bir də var ki, Facebookda siz öz münasibətinizi bildirirsiniz. Məsələ bundadır ki, mən bugün siyasətdə olan bir insanım. Və siyasətdə olduğum üçün siyasi mövzular məni daha çox cəlb eləyir və bu siyasi mövzulara mən daha çox meyilliyəm və bu cür mövzuların ətrafında fikir mübadiləsinə hazıram. Məsələn, Fazil bəy ilə orada oturduğumuz söhbətlə bir dənə mövzu asılmış ki, doğrudan mı Darwin nəzəriyyəsi bu gün həqiqəti özündə ifadə edir, doğrudan mı insan heyvandan əmələ gəlibdir? Mən bu cür mövzuları bölüşmürəm. Və yaxud da ki, bölüşməsiz. Bölüşmürəm. Niyə, pisdir bu? Yox, mən biləm ki, Darwin ümumiyyətlə səhv eləyib. Bilmədiyim ki, nə təzə, nə üçün bölüşməliyəm? Bunu bölüşməyə ehtiyac var mı? Amma Fazil müəllim bölüşür. İndi Fazil müəllim biraz marifçilik eləsin. Çünki görücü bunun onun vaxtı var. Mənim ona vaxtım yoxdur. Onda elə çıxır ki, siz daha aktiv siyasətçisiniz, pasiv siyasətçisiniz. Yox, mən deyəmərəm. Elə çıxdı da, yəni vaxtım varsa. Hər halda Fazil bəy mənə belə gəlir ki, əgər fəaliyyətini məndən gəncdir, ola bilsin ki, bunu bir gənc kimi qəbul eləsin, mən ona nisbətən düşünməsin ki, bu başqa cürdür. Bir tövsiyə kimi. Yaxşı olar ki, o köşə yazıların əvəzinə, o Facebookda bıraxmış olduğu o vaxtı əvəzinə o partiya qurucuna sərf eləsin və partiyanı gücləndirsin. Partiyanı hərəkətə gətirsin, təşkilatlandırsın, partiyanın funksiyonlarını bir lokomotiv kimi apara bilsin, aparır. Bugün Fazil bəyin partiyası təbii ki, cəmiyyətimizdə özünə yer tutan partiyaların artıq biridir. Ancaq bu kifayət deyil. Mən düşünürəm, mənim şəxsən bugün Ana Vətən Partiyasında bütövdə fəaliyyətindən mən o qədər razı deyiləm. Lakin istəyirəm aktivləşirəm və son vaxtlarda biz xeyli dərəcədə aktivləşmişik. Mən istəyərdim ki, boş vaxtı səmrəli keçirmək lazımdır və partiya qurucuna sərf etmək lazımdır. Qoy yazan yazsın, onsuz jurnalist yazır. Onsuz da Darwin'dən yazan yazır. Fəzan əmin, belə çıxdı ki, Fazil müəllim Facebookda boş-boş işlərlə məşğul. Yox, mən deyəmərəm boş-boş işlərlə. Elə çıxdı da, yəni boş vaxtı. Fazil bəy, sadəcə olaraq, görür ki, hələ cavandır, 4 saat yatsa ona kifayət edir. Görür ki, o yuxusuna biraz haram qataraq, vaxtının müəyyən hissəsində buna sərf eləməyə çalışır. Bu onun öz seçimidir, mən təbii ki, ona hörmətlə yanaşıram. Ancaq bir daha təkrar edirəm. Bugün Facebook səhifələrində istənilən mövzunun ətrafında intellekt döyüşü gedə bilər. İntellektlərin toqquşması gedə bilər. Mən buna çox müsbət yanaşıram. Lakin bu intellekt toqquşmaların içərisində əgər alaqlar varsa, tikanlar varsa, söhüşlər varsa, təhqirlər varsa, kimsə kimə üzürsəm ifadəyə görə, bilmirəm bunu nə dərəcə bu efirdən demək olar, qanmaz deyirsə, bu qanmaz söhüş deyil, təhqir deyil, bu qanmazın özü ən böyük təhqirdir. Qanmaz hələ yaxşıdır. Bizdə partiya liderləri var ki, böyük ədiblərimizə dılğır deyirlər. Bu da deyirlər, başı elədir. Bu tür şeyləri əgər sosial şəbəkələrdə qoyurlarsa və geniş kütlə, hətta yeni yetmə bu söhüşlərin təsiri altında tərbiyələnirsə, formalarsa bu təhlükəlidir. Əslində, söhüşü küçədə eşidir yeni yetmə, bu heç. Amma doğrudan, Fazıl müəllim, niyə boş işlərlə məşğulsunuz? Fəzal müəllim söylədi, mən boş vaxtlarımı səhər də, axşam da futbol oynayıram. Və Facebook mənim üçün çox ciddi, sosial şəbəkə mənim üçün çox ciddi bir fəaliyyətdir. Çünki bütün həm zeyni, həm fiziki sağlamlığı qorumaq üçün insan həmişə formada olmalıdır. Bu sosial şəbəkələrdə əsas üstünlük nədədir? Bir var ki, bir jurnalistin, bir mətbuat işçisinin, yaxud da bir portalın müəyyən elədiyi layihə əsasında, yaxud da müəyyən elədiyi istiqamətdə hər hansı bir mövzuya sən münasibət bildirirsən. Bir də var, mövzunu özün təşkil edirsən. Və sosial şəbəkədə mən sizə məsələn bir neçə nümunə deyə bilərəm. Özün kampaniya başlada bilirsən. Məsələn, mən Nuru Paşa ilə bağlı çox ciddi bir kampaniya başlatdım. Çox böyük bir dəstək aldım cəmiyyətdən. Ən azı az, yaxşı, pis,
Nuri Paşanın fəaliyyəti ilə bağlı videolar, demək, kliplər, filmlər, onunla bağlı tarixi faktlar, bunları cəmiyyətlə paylaşma imkanı əldə elədim. Amma Fəzal mənim fikirləşir ki, siyasətçi bu işlə məşğul olmalıdır, o maarifçilərin işidir. Burada bilirsiniz, yanaşma belədir. Azərbaycanda əslində siyasət bir qədər qapalı sferadır. Azərbaycanda siyasət çox açıq sfera deyil. Yəni, bir qədər məhdudluğu daha başqa ölkələrdən fərqli olaraq daha qabarıqdır. Ona görə də Azərbaycan cəmiyyəti özü də hələ daşların yerinə oturmadığı bir cəmiyyətdir. Burada hər şey, hər anlayış artıq öz izahını tapmış vəziyyətdə deyil. Ona görə də siyasətçinin həm də bir borcu bir maarifçilikdir. Siyasətçinin həm də bir borcu özünün hazırlıqlı hesab elədiyi sahələrdə cəmiyyətlə görüşlərini paylaşmaqdır. Cəmiyyətlə sadəcə hansısa bir proqram, vəd üzərində fikir mübadiləsi etmək yetərli deyil. Həm də sənin elmi, tarixi, dini və başqa sferalarda baxışların cəmiyyəti maraqlandırırsa, cəmiyyət bu barədə bilgi sahibi olmalıdır. Yoxsa bizdə adətə siyasətçiyə münasibət, psixoloji münasibətdir. Yəni, ona simpatiyam var, buna simpatiyam yoxdur. Onun burnu əyridir, bunun saçı biraz tökülübdür. Demək, onda sizin məntiqinizlə belə çıxır ki, Fəzal müəllim paxıllıq eləyir də, yəni əslində maarifçilik eləməlidir, amma eləmir. Gəlin reklamlara baxaq və paxıllığın miqyası müqayisə eləyək. Dişlərinizi fırçalayarkən reklamlar bitdi və müzakirəmizi davam elətdirək. Məsələnin elə bir məqamına çatdıq ki, həqiqətən bir tərəf söylüyür ki, Facebookda olmaq, hansısa fikirləri yazmaq, xüsusən də maarifçi fikirlər yazmaq, o boş adamların işidir. Amma digər tərəf deyir ki, siyasətçilər də müəyyən cəmiyyəti maarifləndirici fikirlərlə çıxış eləməlidir. Fəzal müəllim, siyasətçi indiki dövrdə, 21-ci əsrdir, neynəməlidir? Siyasətçi baxır hansı ölkədə, hansı məkanda, hansı zamanda. Lap götürək Azərbaycan. Yəni, siz qəbul edin ki, mənim fikrimdir bu təbii. Artıq meydanlar, küçə nümayişləri dövrü bitib və bütün bunların hamısını Facebookda eləmək mümkündür. Yəni, və yaxud Twitterdə eləmək mümkündür. Bu bir tribunadır. Müzakirələr açır, hətta hər kəs öz fikrini bildirə bilir. Ola bilərmi sizdə bir balaca kütlənin fikrinə dinləməmək hissi var? Yəni, istəmirsiniz onları dinləyəsiniz, ancaq sizi dinləsiniz. Yox. Ola bilərmi, ondan irəli gəlir? Belə deyil. Məsələn, mən Facebookla bağlı, sosial şəbəkələrlə bağlı iradlarımı bildirəndə, əlbəttə konkret faktlara, argumentlərə söhkənirdim. İndi, baxın, Amerika Birləşmiş Ştatlarında, Almaniyada, dünyanın ayrı ölkələrində bu internet səhvələrinin məhdudlaşdırılması ilə bağlı necə böyük çarpışmalar gedir. İndi, mən uzaqgörənlik etmək istəmirəm. Ancaq mən bir daha təkid edirəm ki, bu Facebook səhifələri hər bir millətin, hər bir xalqın ayağın altında qoymuş olan böyük bir minadır. Nə vaxtsa bu, o ölkələrə, o xalqlara çox böyük fəlakətlər gətirə biləcəkdir. Burada sizin tərəfdarlardır. Bəli, bəli. Burada Facebookda fəal olan kimsə var? Siz. Buyurun, mikrofonu götürün. Doğrudan mı pisdir Facebook? Parti lideriniz fikirləşir ki, bu millətin ayağın altına qoymuş minadır. İşləyir. Partiya liderimiz elə fikirləşmir ki, Facebook pisdir. Sadəcə olub, partiya liderimiz Facebooka bir tərbiyə gətirmək istəyir. Tərbiyəli olmağın. Yox, özü olmasa da biz onun ətrafında Facebooku elə Fəzal müəllimin əvəzinə də bütün günü Facebookdayıq və oradakı bizim, necə deyərlər, səhifəmizi xoşlayanlarla. Yaxşı, pisdirsə, yəni Fəzal müəllim deyir ki, qoyulmuş minadır. Niyə orada Fəzal müəllim adına paylaşırsınız? Siz imkan verməz, mən o minanın sahibi mayətləsin. Sağınızı bir də xarş edirəm. Yəni, əgər bu qoyulmuş minadırsa. İndi qoyulmuş minanı, mən izah edəyim, sonra Facebook səhifələrində, bəli, Fazil bəy kimi maarifçi iş yaparan da var. Nuri Paşanın Azərbaycan üçün son dərəcə əhəmiyyətli oynamış olduğu əhəmiyyətli rolu qoyub onu bölüşmək də əhəmiyyətli. Bundan mən təbii ki, bir şey demirəm. Ancaq Facebook səhifələri insanları ən müxtəlif radikal baxışları təlqin edərək küçələrə çıxarırsa və küçələrə çıxartdığı həmin insanları idarə edə bilmirsə, və o idarə etmədiyi insanları o küçələrdən, meydanlardan geriyə çəkə bilmirsə, bu məgər həmin millətin, həmin xalqın, həmin dünyanın altında qoyulan minə deyil, nədir? Budur söhbət. Məsələ bundadır ki, bugün, baxın, narazi insanlar özlərinin baxışlarını, fikirlərini Facebook səhifələrində bölüşürlər. Orada bir status yazır, orada bir çağırış edir və öz ətrafında böyük bir şəbəkəni formalaşdırır. Gə
Gəlir bir birdən-birə istənilən bir radikal çağırışın ətrafında bir 50 adam, 50 min adam cəmləşir. Və qıraqdan bir impuls verilir. Həmin impuls çıxır Taksim meydanına. Nə günə qoyur? Sonra da bugün dünyanın bir yüksək səviyyədə qəbul etmiş olduğu, bizim hər birimizin də buna razılaşmış olduğumuz Tayyip Erdoğan için pragmatik, kifayət qədər güclü deyildir, bundan bacarabilir. Bağışlayayım, ben fikrimi əsaslandırmağa çalışıram. Bu sosial şəbəkələr vasitəsilə idarə olunan, daha doğrusu idarə olunmaz vəziyyətə gətirilən bu insanlar küçəyə çıxırlar. Bunun yaradan kimdir? Yəni, mitingə, nümayişə kütləvi şəkildə çıxırlarsa, bunun önündə istənilən bir lider olur, fikirlərini söylüyür, baxışlarını qoyur ortalığa, alqışlanılır və ya müdafiə olunur. Sözünü deyəndən sonra meydanı tərk edirlər, gedirlər öz iqamətgahlarına, öz digər fəaliyyətlərinə məşğul olurlar. İndi sosial şəbəkələr artıq bu istiqamətdə dünyanı idarə edən bir Yəni, siyasi texnologiyalar dəyişibdir. Yox, roborta çevrilib. Bilirsiniz, roborta çevrilib. Təhlükə bundadır. Mən bu robortun, insanları idarə edən robortdur sosial şəbəkə. İnsanları idarə edən bu robortun necə idarə olunması mənim üçün çox düşündürücüdür. Ona görə mən deyirəm ki, bu minə istənilən... Siz bugün çox mühafizəkar danışırsınız. Yox, mən düşündürlərimi deyirəm. Yəni, partiyanız mühafizəkar partiyə deyil axı məncə. Bunu mühafizəkar kimi qəbul edin, Neçin bəy. Bunu köhnəliyin ifadəsi kimi qəbul edin. Özü bilərsin, mən bu baxışlarımda bu fikirlərimdə kifayət qədər argumentləyəm və son dərəcə öz baxışlarıma, dediklərimə inan insana. Mən necə deyirəm, necə etmək olar ki? Necə etmək olar? Bu sosial şəbəkələr bəli öz fəaliyyətini davam etdirsin. Lakin bu cür radikallığa aparan yollar qapansın. Ona imkan verilməsin. O başqa. O məsələnin ikinci tərəfi. Birinci tərəfi müzakirə edirsən. Bir tərəfdə söyüş, bir tərəfdə mariflənmə, bir tərəfdə intellekt, deməli, intellektin toqquşması və burada insanlar müəyyən şeyi öyrənirlər. Fazil bəy dediyi kimi, Fazil bəyin də kimsə öyrənir və s. Bunlar normal. O bir tərəfdən isə sosial şəbəkədə Avropada bir nəfər oturur, adın da gizlədir. Adı Aslandırsa, məsələn, qoyur başqa. Bağdagül. Məsələn, qoyur Bağdagül, misal üçün. Bağdagül də başlayır söhür söyməyə. Söhür söhür. Bağdagül deyir ki, həmin Avropada olan adam, adı olan adam, adı olmayan adam, vaxtı ilə o şəbəkədə ətrafına yığmış adamları dəvət edir küsələrə. Özü də oturub Avropada. Sizin də səhvəniz olsa, siz izah edək ki, ay cəmat bunu yəni və yaxud da. Və sadəcə olaraq həzz alır ki, Azərbaycanda bu hadisələr baş verdi. Bəs ona görə də Azərbaycanda siyasətçilərin səhifəsi olmalıdır ki, onlar ictimai rəyə daha təsir eləsinlər. Mən razıyam, sizdən deyək səhifəsi olur. Məgər Türkiyədə Erdoğan hakimiyyətinin, onun aparatının sosial şəbəkələrdə səhifələri yoxdur. İstənilən qədər. Və nədən o sosial şəbəkədə olan o səhifələrlə o insanların qabağını ala bilmədi? Yox, o qabağını almaq məsələsi deyil. Amma hər halda o da öz fikrini demək imkanı oldu. Fikir verin, son hadisələrdə Türkiyə ilə bağlı Twitterdə verilən müəyyən fikirlər çox böyük təsir elədi ictimai. Həqiqətən mi bu minadır və belə bir təhlükəli, gizli bir qüvvədir? Və başqa. Məncə yanaşma doğru deyil. Məsələn, yolda Mercedes sürürsən, almanlar istehsal edir, yolda xarab olur və bir də qayıdırsan ki, bu Mercedes bir bəladır, xarab oldu. Ya sən bu at arabasından hər halda daha sürətli sənə yüksək sürətlə apar. Ya bir təyyarə özün istehsal eləmirsən, amma minirsən, təyyarə bir 10 dəqiqə gedişəndə başlayırsan əsəbləşib, söyməyə ki, bu gedişdi, vaxtında niyə çatmır. Halbuki, şükür eləməliyik ki, bu təyyarə var ki, biz 10 günlük məsafəni 2 günə qət edirik. O baxımdan da məncə buna dirəniş imkanımız yox. Bundan istifadə rasional bir yanaşma seçim imkanımız ancaq var. Və biz bunu doğru qiymətləndirməliyik. Çünki Facebook-un yaradısı Mark bizə bunu hələ geri götürmür ki, siz istifadə eləməyin. Bunu açıb dünyaya paylaşıb, özü də oradan böyük bir pullar qazanır. Onun üçün bu daha çox maraqlıdır. Amerikanlar da öz kəşfiyyat və başqa məqsədlərini buradan istifadə edirlər. Hamısı bəlli telefonlarda və başqa vasitələrdən istifadə edirlər. Amma bizi bu digər tərəfi, yəni bunu bizim idarə eləmək, müdaxilə eləmək imkanımız yoxdur. Bizim sadəcə odur ki, yəni necə eləyək ki, bununla cəmiyyətlə ünsiyyətimizi daha ağıllı formada quraq. Və bu zamanda kənarda olanda
Yəni süfrənin başında olmalısan ki söz deyəsən. Məclisin içində olmalısan ki sənə söz versinlər, fikrini paylaşasan. Ya kənarda oldun, kimsə sənin əleyhinə nəsə deyəcəkdir və sən bir tərəfli qaydada ittiham olunarsan. Ona görə də sosial şəbəkələrdə bir üstünlük var ki, yəni insanlar müəyyən dərəcədə bəlli bir üsluba alışdırılmalıdırlar. Biz ona çalışırıq. Əvvəllər bizdə də ilkin başlanğıcda bir qrup insanlarda o təsəvvür var ki, bu söz söyməlidir. Bu deyək ki, kimisə təhqir eləməlidir, kimisə aşağılamalıdır. Amma yavaş-yavaş o adamları biraz bəlli bir spektrdə yerləşdirəndən sonra adamlar başa düşdülər ki, burada artıq söyməyin bir adı yoxdur. Burada daha çox öyrənmək lazım. Məsələn, mən daha çox nədə bizim mübahisəmiz olur? Tarixə baxışda. Məsələn, dinə baxışda. Siz o çox az siyasi baxışlarınızı qoyursunuz. Əsasən tarixə baxışdan. Bəli, əsasən tarixə baxışdan başqa cəmiyyət həyatına, cəmiyyət problemlərinə baxışı qoyursan, təhsil probleminə münasibət bildirsən, səhiyyə münasibət bildirsən, elə bir sahə yoxdur ki, ora sən siyasətçi kimi, sən o sahənin peşəkarı deyilsən, orada bilgin də az ola bilər, bəlli bir səviyyədə də cahil də ola bilərsən, amma bunun dəxli yoxdur. Cəmiyyəti maraqlandıran odur ki, çünki cəmiyyət bir xətli, bir rəngli seçicidən ibarət deyil ki, cəmiyyət müxtəlif. Musiqisi var, musiqisi ilə ən azı musiqini bildiyin səviyyədə onunla bəlli bir şeyləri paylaşmalısan. Ədəbiyyatçısı var, ən azı ədəbiyyat, orta bir səviyyədə ədəbiyyat bilgin olmalıdır, bunu paylaşmalısan. Xarici siyasətdə elə, başqa sahələrdə elə, o baxımdan da bundan imtina etmə imkanımız yoxdur. Ona görə də bunu istər min olsun, istər nüvə demək, enerjisi olsun, bunu hansı məqsədlərlə, dinç məqsədlərlə istifadə eləməyə çevirməlisən, istərsə bomba hazırlayırsan ya abonentiniz elə düşünür ki onu ümumiyyətlə unutmaq lazımdır. Yəni orada mübarizə aparmaq qeyri-mümkündür. Bu bir əslində bir üslub məsələsidir. Siyasətdə də məsələn hər kəs seçdiyi üsluba görə fikirləşir ki bəlkə biraz məsafə saxlayanda sözüm daha etkin, daha təsirli qəbul oluna bilər. Məsafəni çox yaxınlaşdıranda, çox yaxın təmasda olanda biraz hörmət-izzəti təbilər. Adamlar bu cür yanaşma var. Amma yəni bu üslub məsələsidir. Amma hörmətlə yanaşmaq var. Fazil bəyə. Buyurun. Bunlar hamısı yaxşıdır, marifləmə yaxşıdır. Tarixi, ədəbiyyatı, digər sahələri, fəlsəfi baxışları, görüşmə yaxşıdır. Bu tam başqa şeydir. Mən bunun əleyhinə deyiləm. Burada kimsə sənə söz söyə bilməz. Gəlir o siyasətə, o baxışlar ki, toquşu, orada artıq sən söhüşün obyektinə çevirirsin. Sən, siz olaraq Nuri Paşadan və yaxud da ki Mirzə Fətəli Axundovun fəlsəfi görüşlərindən danışanda siz kim divara qısınamır, söhüşü söhüşü. Əşkinə onda da söhüşü. Yox, yox, bir dəqiqə, olmur. Onda da deyirlər. Olmur. Şah İsmail xətayla bağlı açıqlamalara münasibətdə olur, görürsən, başqalarda olur. O daha çox siyasi açıqlamaydı. O tarixə açıqlamadan daha çox Azərbaycan tarixinin kifayət qədər mübahisəli məqamlarına sizin gətirmiş olduğunuz fərqli fikir əlbəttə mənim tərəfində bəyənilmədi o, yadıza gəlir. Dedim ki, sizin Şah İsmail Xətaiyyə münasibətiniz tamamilə yanlış münasibətdir. Deyək ki, bunu mən sizə dedim, dərd olunaq. İndi o bizi deyə bilər. Ancaq orada inanmıram ki, söhüş olsun. Burada söhüş olmadan, biz dəyərlərin dəyişməsi üçün bəlli bir tez istəyirik. Onu edin. Onda o qədər ciddi hücuma məruz qalırsan ki, insanlar özlərinin tutduğu, siz dediniz ki, yanlışdır. Mən hesab edirəm ki, əslində bu dəyərin dəyişməsi üçün mən bilərəkdən Azərbaycan cəmiyyətinə bu nəyin doğru, nəyin yanlış olduğunu söyləmə bir vicdan borcu hesab edirəm. Mən fikirləşirəm, ola bilsin, razılaşmaya bilirsiniz. Amma mən fikirləşirəm ki, öz millətimin, cəmiyyətimin gələcəyində bu negativ prosesləri durdurmasaq, bunun sabahları daha böyük təsir olur. Yalancı tarix şuurundan qurtarmasaq, yalancı din anlayışından qurtarmasaq, yalancı deyək ki, cəmiyyətdə insanların bir-birindən təşkilatlanma məsələlərinə doğru yanaşmasaq, biz çox şeyləri itirəcəyik. Tarixi şəxsiyyətlərin qiymətini tarix verir, fərdlər vermir. Tarix Şah İsmail Xətainin də, Sultan Məhməd Fatihin də, o birisinin də, bütün tarixi şəxsiyyətlərinin. Həzər mənim, tarix qiymət yazanmır, qiyməti yenə konkret məlum yazır. Bismarckın da, Hitlerin də. Konkret insan yazır. Yox, Hitler, bunların hamısının obyekti, qiymətini verir tarix. Biz sadəcə olaraq o tarixə özümüzün subyekti münasibətimizi bu və ya digər şəkildə deməli ifadə edirik. Mənim sözüm nəyə gəlir? Sosial şəbəkələrdə fəlsəfi, elmi, dini də biraz çox, mən düşünürəm ki,
həssas mövzulardan biridir. Bunlar müzakirə olunanda düşünürəm ki, burada hər hansı bir problem ola bilməz. Ən böyük problem, ən böyük Azərbaycan üçün və dünya üçün problem siyasi baxışların radikal müstəvi üzərində formalaşmasında sosial şəbəkələrin oynamış olduğu rol bir terrorizm, dini radikalizm, ekstremizm, bu cür hallar sosial şəbəkələrdə varsa, mən bunları nəzər tutaraq deyirəm ki, o dünyanın altına qoyulmuş olan bir minadır. Bu baxımdan mən deyirəm. Və necə etmək olar? Doğrudan mı? Bax, orada da etmək üçün də orada olmaq lazımdır. Orada olmaq. İndi mən sizə deyim. Bax, bugün dünya, dünyanın bütün imkanları ilə, bütün dünya, Amerika Birləşmiş Ştatları, bütün texnologiyası ilə, maliyyəsi ilə, intellekti ilə, beyin mərkəzi ilə, Bin Laden-ə qarşı tüfəngi ilə, topu ilə mübarizə apardı. Qalib gələ bildi, gələnmədi. Mümkün deyil. Yəni, əgər terrorist öz qarşısına məqsəd qoyubsa, bu zombiləşibsə, bu əgər özünün bədəninə minanı, bombanı bağlayıb, özünü insanların içərisində, günahsı insanların içərisində atıb, özünü onlarla bərabər öldürməyi özünə rəva bilirsə, burada mariflənməyin heç bir əhəmiyyəti yoxdur. Aydındır. Gəlin reklamlara baxaq, sonra müzakirəmizi davam etdirək. Reklamlara baxdınız, müzakirəmiz davam eləsin. Fəzal mənim dediyi fikirdə əslində çox böyük həqiqət var ki... Bir dənə sualını da verin, Fazil Bəyə siz onu yəyəm. Buyurun, buyurun. İndi Fazil Bəy, siz özünüz araşma aparmısınızmı? Sizin görmüş olduğunuz son dərəcə önəmli mariflənmə ilə o radikal çağırışlar arasında faiz nisbəti nə qədərdir? Bilirsiniz, mən bunu hesablamıram axı. Mən maraqlandırmır da. Yox, maraqlandırmır. Yox, mənim sualımın başqa mahiyyəti var. Siz nə qədər bütün gücünüzlə, potensialınızla, səmmiyyətinizlə və yüksək intellektinizlə o sosial şəbəkələrdə mariflənmə işini apararaq onları o radikal fikirlərdən çəkindirməyə çalışsanız, sadəcə olaraq bu dünyada böyük inqilab ola bilər. Bu mümkün olan şey deyil. Ona görə də aparın. Öz işinizi görün. Allah sizə uğur versin. Mən bir söz demirəm. Ancaq sosial şəbəkələrin təhlükəli məqamlarını da yaddan çıxarmayın. Yox, qətiyyən yaddan çıxartmırıq. Orada Həzrət Peyğəmbərin bir gözəl sözü var. Deyir ki, mənim işim təbliğ eləməkdir. Yəni, mən kiminsə artıq bura gəldi, gəlmədi. Bu, onun artıq özünün zəkası ilə, imanı ilə bağlı məsələdir. Ona görə mən onu hesablamıram ki, burada hansısa fikir daha geniş qəbul olunacaq, olmayacaq. Burada söhbət ondan gedir ki, bu mənim üçün bir siyasətçi olaraq daha əlverişli bir vasitədir. Vasitələrdən ibarət. Televiziyada vasitədir, mətbuatda vasitədir. Bu vasitə bilavasitə mənim özümün müəyyən prosesi başlatmağıma imkan verən vasitədir. Ona görə buna üstünlük verməyə meyilliyəm. Orada təbii ki, yonulmamış məsələ var. Orada təbii ki, bir sıra insanların, mən də başa düşürəm ki, əyləncə üçün girən çox yüzlərlə, minlərlə insan, xüsusilə Azərbaycan mühitində, qeyri-ciddi bir cəmiyyətin təsəvvürlərinin geniş olduğu bir mühitdə. Bunlar aydın. Amma mən hətta o qeyri-ciddi belə saydığımız insanların belə o səhifədə bəlli bir müzakirələrdən nə isə götürəcəyinə böyük ümid bəsləyirəm. Yəni, müxtəlif elmi, dini, fəlsəfi, başqa mövzularda bu adamlar nə isə götürürlər. Tamamilə doğru. Siyasi müzakirələr belədir. Bilirsiniz, siyasi müzakirələr belədir. Bizdə birinci növbədə bunun kökü hara gedir, çıxır. Bizdə partiya demokratiyası geniş inkişaf eləməyibdir. Yəni, partiyalı seçki sistemi olmadığına görə, majoritar seçki sistemi olduğuna görə, siyasətçilər fərd olaraq cəmiyyət qarşısına çıxırlar və konkret seçim bölgəsində özlərini tanıtım imkanı əldə edirlər. Kimsə ayrılıqda prezident deyə namizəd olursa, o başqa, biraz daha geniş maşda. O da vaxt çox qısa olduğuna görə öz fikirlərini, görüşlərini çatdıra bilmir. Amma partiya sistemi ilə, partiya rəqabətində olanda artıq həm təkcə bir partiya liderinin özü yox, partiya şəbəkəsi, funksionerləri də cəmiyyətdə tanınma imkanı əldə edirlər. Onda artıq vitrini daha keyfiyyətli, daha hazırlıqlı insanlardan tərtib eləməyə maraqlı olursan. Bu baxımdan da bizdə siyasətin ora köçürülməsi əsas həm də biraz da insanların siyasətdə öz adı ilə iştirakdan biraz çəkinməsi ilə bağlıdır. Kimsə məmurdur, siyasətə girmək istəmir, Facebook əlverişli məkanda orada siyasi görüşlərini başqa adla ifadə eləmə imkanı əldə edir. Söhür söhmür, amma hansısa negativ ya pozitiv münasibətini bildirir. Sizcə bu müzakirələr nə qədər ciddidir? Bilirsiniz, bu münasibətlərin ciddiliyi ya qeyri-ciddiliyi
məsələ deyil. Bu bir ürək boşaltma yeridir. Bu bir insanların stresi, insanların stresi atma yeridir. Əgər bu stresi, cəmiyyətdə stresi atma digər yerlər məhduddursa, insan haradasa, Hyde Park bir yer varsa, təbii ki, Facebookdan çox adamlar axışacaq ora, orada fikir səslənəcək, qışqıracaq, sözünü deyəcək. Bu məkanlar bizdə düşünülmədiyinə görə, müəyyən dərəcədə bu sferada məhdudiyyətlər olduğuna görə insan axır ora. Ora axanda orada da cilalanırlar. Mən sizə tam əminliklə söyləyirəm, əvvəl ora başqa niyyətlə girən çox sayda insanlar bəlli bir müzakirələr, bəlli bir deyək ki, səhifələrdə gedən müzakirələrdə çox ciddi şəkildə dəyişiklik uğrayırlar və axtarışa keçirlər. Mən sizə tam məsuliyyətlə söyləyirəm, müxtəlif sahələrdə olan o qədər heç bir o sahənin adamı olmayan adamlar elə materiallarla təmin edirlər, elə demək materiallar dərc edirlər mövzu açılandan sonra. Adam heyrətlənir ki, biz bizim bununla tanış deyirik. Sizin neçə seçiciniz tutaq ki, sizin səhifənizi bəyənir? Belə bir statistika aparmışsınız? Bilirsiniz, o səhifə bəyənmək əslində biraz da o kimisə bəyənmək oxşuyur. Mən aslında bunu çox xoşlamıram. Yaxşı, dostluq göndərənlərdən. Bilirsiniz, psixoloji, dostluq göndərənlərin sayı kifayət qədər çoxdur. Bunun içində seçim eləyirsən. Seçicilərinizdən var mı? Seçim, yox. Mən seçici olaraq onu qəbul eləmirsən. Orada böyük əksəriyyət pseudo adlarla daxil olur. Seçici olan özü yazır, biz hər kəsi də qəbul eləmirik. Nə mənada hər kəsi qəbul eləmirik? Məsələn, baxırsan ki, hansı təqribən niyyətləri araşdırırsan. Sevda adlarla və s. Görsən ki, bəzi şəkillərlə qeyri-ciddi bir yanaşma olanda onları qəbul eləmirsən. Amma kimlərsə ki, özü yazırsa ki, mən filan kəsəm, mən filan sizinlə müəyyən mənada bu dostluq münasibəti olmağı mənim üçün maraqlıdır, bəlli bir şeylər paylaşmaq üçün, onu dərhal qəbul edirəm. Onda bir təkliflər bildirirlərmi müəyyən? Tamamilə də orada xeyli təkliflər. Hətta mən sizə bir şey deyim, ötən dəfə bizdə Nazirlər Kabinetinin hesabatı olmalı idi, yaxud da büdcə məsələsi. Mən Facebookda, öz səhifəmdə müraciət elədim ki, kimin hansı təklifi varsa bunları versin. Xeyli təkliflər yığılandan sonra mən o təkliflərin haradasa 60%-ni, çünki vaxt məhduddur 5 dəqiqə içində, mən hamısını deyə bilmələm. 60%-ni mən özüm heç bir təklif səsləndirəm. Nə qədər mənə gəlmişdi insanların təklifi, müxtəlif. Mən təqribən ondan 60%-ni əhatə edə bildim. Qalanlarını isə hansısa bir televiziya proqramında, hansısa bir yerdə, yəni sonra da müraciət elədim ki, baxın, sizin mənə göndərdiyiniz nə qədər təkliflər var idi, mümkün təkliflər. Məsələn, biri deyir ki, məsələn, Amerikan prezidentini cəzalandırmaq lazımdır, mənim ona gücüm çatmır. İraqdan Amerika qoşundan çıxartmaq lazımdır, o mənlik məsələ deyil. Amma hansı ki, realdır, onu deyil. Bu çox maraqlı bir metoddur. Siz niyə bu metoddan istifadə edəmirsiniz? Özə sizin seçki dairəniz xeyli aralıdır Bakıda. Mən seçki dairəm aralıdır. Yəni, hər dəfə qeyb gəlmək əvəzindən Facebookda. Bizim Anavətən Partiyasının Facebook səhifəsi var. Ora bütün təkliflər daxil olur. Aydındır. Mən sizin öz seçicilərinizi deyirəm. Mən Anavətən Partiyasının sədri kimi, deməli, həmin Anavətən Partiyasının Facebook səhifəsindən mənim fikirlərim də burada deyildiyi kimi. Sizə seçicilər müraciət edir mi? Mənim seçicilərim də fikirləri də təkliflər də ora gəlir. Bugün Fadil bəy deyir, biraz... Düz demir? Yox, düz demir. Biraz səmmi danışmır. Aha. Səmmi demir. Nə harada səmmi deyir? Əslində, məsələn, bu inisiyatçını düşünən nədir? Onun işıqıdır, suyudur, qazıdır, dolanışıqıdır. Sonunda budur da. Bu faktlar da bizə bəllidir da. Təzəm bu nəyə? Bu yazacaq ki, get nəyə görə Əfqanistanda bu hadisələr? Bunun mənə nə daxılı var? Mən bunu elə bilərəm mi? Bu təlifin Azərbaycan seçicilə nə daxılı var? Onda siz seçicilərlə görüşmüşsünüz. Görüşürəm də. Mən seçicilərlə görüşürəm də. Və seçicilərlə daha çox, mən ümumiyyətlə, canlı təməsə daha çox üstünlük verirəm. Nəinki telefon, nəinki Facebook, nəinki sosial şəbəkələr vasitəsində. Ən yaxşısı insanlarla canlı təmasdır. Orada fikirlərə deyilir. Onun da başqa, bizim seçicilərlə yaradılmış olan köməkçi institutumuz var. Mənim köməkçiyim Salyan şəhərində oturubdur, onun ofisi var orada, onun telefonları var, ofisini bütün seçicilərim tanıyır, çünki dəfələrlə bu cür təmaslar olubdur. Lazım gələndə... Onu bildim, o mexanizmi bildim. Amma belə bir sual doldur, bu sualı verməyə bilmərəm. Deyirsiniz ki, Əfqanistanla bağlı, filanla bağlı sual verirsə, bunun mənə nə dəxli var? Yerli sualları da artıq cavabı bəllidir.
onda yani demək istəyirəm ki, seçildiniz. Yox, yani demək istəyirəm ki, bəllidirsə. Demək istəyirəm ki, seçicilərin düşündürən əsas problem Fazil bəyə də bəllidir, mənə də bəllidir. Burada Amir kaçmağa ehtiyac yoxdur. Yəni ona görə seçini dinləmək lazımdır. Yox, nə üçün dinləmək lazımdır? Hər bir insanın özünün əlbəttə ki, şəxsi, fərdi problemləri də var. Azərbaycan elə bu gün Amerika səviyyəsində deyil. Bu gün insanlarla canlı görüşə daha böyük ehtiyac var. Nəinki, yəni bu bir element idi bunun üzərindən dayandıq. Nəinki, belə deyək, sosial şəbəkələr vasitəsilə daha böyük təmasla yaratmaq. Biz vacib olan bir sualı hələ də cavabını tapa bilmirik ki, sosial şəbəkələrin İctimai siyasi proseslərdə törətmiş olduğu ciddi kataklizmlərin qarşısını almaq üçün hansı mexanizm düşünülməlidir? Necə etmək ola bilər ki? Mexanizm belədir. Necə etmək lazımdır ki? Bugün Azərbaycan gəncliyinin 90%-in əlində Facebook və yaxud da Twitter var. Olsun. Burada konkret bir fikir səsləndi ki, qeyri-səmmi olmanız. Bəli, baxın, əslində bunu tamaşaçılara buraxaq, nəyən eləyərlər, səmmiyyatı, qeyri-səmmiyyatı. Ona görə mən bu mövzuya girmirəm. Əsas məsələ nədir? Sosial şəbəkədən əlavə heç bir canlı ünsiyyətdən kimsə uzaqlaşmır. Biz də həftədə bir dəfə yerində gedib cəmaatı, insanları qəbul edirik, konkret ərizələrini alırıq, məktublarını alırıq, şikayətlərini dinləyirik. Və bir də bir şey, bu sosial şəbəkənin önəmi nədir? Elektron informasiya vasitələrinin. Bunun önəmi odur ki, artıq bu mövzularda müxtəlif insanlarla marifçilik işi aparandan sonra insanlar artıq millət vəkilini işıq idarəsinin müdürü kimi görmürlər. Bəli. Zibil idarəsinin müdürü kimi görmürlər. Bələdiyə ilə fərqli. Bələdiyənin sədri kimi görmürlər. Artıq onlar baxırlar ki, yəni funksional fəaliyyəti millət vəkilinin nədən ibarət olmalıdır? Gəlməlidir qəbula, 3 saatini vaxtını itirir. Bir də var ki, açıqdır, telefonum əllə demək, səhifəm əllərində və mənim bütün e-mail adreslərim əllərində bu istənilən müraciəti eləməyə rahatlıqla fürsət əldə edirlər. Budur, bunu yaratmaq üçün. Haqlısınız, buna razıyam, amma məsələ orasındadır ki, siyasi müzakirələr Facebookda aparıla bilər. Lakin etika, əxlaq qaydaları mütləq qorunmalıdır. Çünki bütün müzakirələr ağılla, intellektlə aparılmalıdır. Lakin agresiya, özü aşırı agresiya və təhqirlə müşahidə olan agresiya əslində heç kimə hörmət gətirmir. Və biz bir balaca Facebook müzakirələrində yeni bir mərhəliyə daxil olmalıyıq. Etik qaydaları qorumaqla sadəcə fikirlərimizi qoyaq. Gələn cümə görüşünüzə gəlməyə çalışacağıq. Sağ olun.